Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün mən sizinlə evdə hazırladığım heyva cemini təqdim edirəm. Çox dadlı, çox ləzzətli, xüsusən də bulkalarda istifadə edə biləcəyiniz şirin heyva cemi. Əvvəlcə heyvalarımın mən üst qabıqlarını, yəni tüklərini təmizləyirəm əllərimlə, sonra yuyuram. Daha sonra xırda-xırda doğrayıb, istənilən formada hər kəs təbii ki doğraya bilər, doğrayıb yuyuram. Gördüyünüz kimi mənim heyvalarım doğranıb, istənilən formada nə qədər xırda doğransa bir o qədər yaxşıdır. Tez bişməsi üçün qabıqlarını soymuşam mən heyva dilimlərinin. Çünki mən nə blenderdən çəkməyəcəm, nə ət maşınından, heç nədən çəkmirəm heyvalarımı. Su töküb sadəcə qaynadıram, bişirirəm. 3 kilogram heyva dilimi əldə etdim mən. 3 kilogram heyva diliminə 6 stəkan su, 6 su stəkanı, 250 ml stəkanda su əlavə etdim. Və ekranda da gördüyünüz kimi qaynadıram. Təxminən yarım saat qaynatdıqdan sonra bu şəkildə heyvalar əriyib axır. Onu da qeyd edeyim ki, yumşaq heyvadan istifadə edirəm mən. Qabığı soyulmuş yumşaq heyvalar. Artıq dekabr ayıdır. Bilirsiniz, hər yerdə heyvalar tam dəyibdir. Sadəcə olaraq arada bir-iki yer qabıqlı hissələrindən qalanı olub. Yəni, bir az da turş heyvadan qalır. Bu səbəbdən həmin qalan hissəcikləri mən kartof əzənlə əzirəm. 3 kilogram heyva dilimlərinə 1 kilogram 500 qram şəkər əlavə etdim və 1 paket vanil. Budur artıq mənim heyva cemim hazırdır. Qaynadıram, tam hazır olana qədər qaynadıram. Özünüz də bax, ekranda gördüyünüz kimi heyvalarım özü bişib. Yumşalır, cem halına düşür. Yəni, blenderdən keçirmədim, ət maşından keçirmədim, bu qədər asan. Sadəcə olaraq, əvvəlcə heyvaları suda çox qaynatmaq lazımdır. Tam əzləndə bişənə yaxın şəkərini əlavə edirsiniz, bir paket vanili əlavə edirsiniz, ətri dadı gözəl olur, onu da qeyd edim və cemimiz hazırdır.